Türkiye'de iyunun birinden itibaren açık havada toyların keçirilmesine icazə verilir. Bu barədə Türkiye Prezidenti Recep Tayyip Erdoğan açıklama verir. Açık ve kapalı alanlardaki nikahlar ve nikah şeklindeki düğün törenleri belirlenen şartlara uygun şekilde 1 Haziran'dan itibaren başlayabilecektir. Üniversiteler 2021 2022 təhsil-təhsil ili akademik təqvimini 13 iyul etibarı ilə başlayacaq şəkildə yuritiləcək. Erdoğan həmçinin qeyd edib ki, həftə içi axşam saat 22-dan səhər saat 5-ədək və həftə sonu küçəyə çıxma qadağası iyun ayı ərzində də qüvvədə qalacaq. Çay evləri, kafe və restoranların fəaliyyətinə isə bəlli saatlarda icazə veriləcək ölcə rəhbərinə həmçinin idman salonlarının qəbul edilmə şərtləri altında fəaliyyətə başlayacağını da dilə gətirib. Vüqar Ağayev, Baku TV. Tarihin bizi sevk etdiyi hədəf